döndürülmüş 366. vasatıcı alayın zirehli texnikasını və hərbi heyətinin köməkliyi ilə Xocalı şəhərini zəbt etdilər. Soyqırım nəticəsində 63-cü uşaq, 106-cı qadın, 70-ci qoca və qarı olmaqla 613 Xocalı sakini qətlə yetirilib. 8 alət tamamilə məhv edilib. 25 uşaq hər iki valideynlərini, 130 uşaq valideynlərindən birini itirib. Düşmən gülləsindən 76-cı uşaq olmaqla 487 nəfər yaralanıb, 1275 nəfər əsir götürüb. Əsir götürənlərdən 150 nəfər, o cümlədən 68 qadının, 26 uşağın taleyi ucuna dək məlum deyil. Senin derdin dağlardan ağır çekilmez. Peren peren sepelendim Xocalım. Ne musibet bela geldi başıma. Kan gölünde lepelendi Xocalım. Ağrılarım kalbim kan yaklaşında. Düşmen gezer torpağımda taşımda. Üşüyürük həsrətinin dışında. Göllərindən dəm əyəndi Xocalım. Əsir düşdün əzizlərin elində. Sən də sursan şəhidlərin dilində. Qız gəlinlər yağ düşmən əlində. İşgəncə ilə sildələndi Xocalım. Qulağında insan qanı qaynadı. Yağı düşmən bizlə oyun oynadı. Qoca cavan al qanına boyandı. Körpələlərin güllələndi Xocalım. Azadənin açılarmı sabahı? İntiqamdır ümid dolu pənahı. Yandıracağım ölüm acılı günahı. Qeyrətinə qəm bələndi Xocalım. Sağ olun bunu böyüden maliyetle. Sağ olun. Sağ olun. Neçe yaşındı ya? Ne bileyim? Ay maşallah. Elbet. Bu nasıl?